ölkəsində koronavirus infeksiyasına qarşı qabaqlayıcı tədbirlər davam etdirilir. İndi biz Dənizkənarı Bulvar İdarəsinin Mirvari Gəzinti gəmisində olan əməkdaşımız Sabir Bilalova bağlanırıq. Hər vaxtın xeyir Sabir. Hazırda olduğun məkanda hansı tədbirlər görülür? Buyur, eşidirik səni. Salam könül, hər vaxtınız xeyir. Bəli, ölkədə koronavirusla mübarizə məqsədi ilə tədbirlər davam etdirilir. Xüsusən də insanların sıx olduğu yerlərdə bu tədbirlər daha aktiv şəkildə həyata keçirilir və Dövlət Dəniz Agentliyinin inzibati binalarında artıq dezinfeksiya işləri aparıldı. İndi isə biz Dənizkənarı Milli Park ərazisindəyik və burada bildiyiniz kimi insanların ən çox istifadə etdiyi yaşı obyektləri, atraksiyonlar və digər bu kimi yaşı obyektləri burada yerləşir və insanlar mütəmadi olaraq buradan istifadə edirlər. Ona görə də Bulvar İdarəsi tərəfindən həmin obyektlərdə dezinfeksiya işləri aparılır. Biz hazırda Mirvari Gəzinti cəmisindəyik və burada dezinfeksiya işləri aparılır. Dezinfeksiya işləri cəminin 446 nəfərlik cəmi gün ərzində 6-7 səyahət edir ki, bu da kifayət qədər böyük insanın daşınmasında, yəni mühüm rol oynayır. Ümumiyyətlə, proses haqqında biz daha ətraflı məlumatı Dövlət Dəniz Agentliyinin mətbuat xidmətinin rəhbəri Tural Müseybovdan öyrənəcək. Buyurun, xoş gördük. Salam, hər vaxtınız xeyirli olsun. Sizin də qeyd elədiyiniz kimi, vurgulamaq istəyirəm ki, koronavirus infeksiyasının Azərbaycanda yarada biləcəyi təhlükənin qarşısına alınması, profilaktik təxirə salınmaz tədbirlərin reallaşdırılması üçün görülən qabaqlayıcı tədbirlər çərçivəsində vurguladığımız kimi Dövlət Dəniz Agentliyinin inzibati binasında, eyni zamanda Dövlət Dəniz Agentliyinin Dəniz Üzgüçülüyü Təhlükəsizliyi Mərkəzi, Nəqliyyat və Texniki Təminat İdarələrinin inzibati binalarında dezinfeksiya işləri aparılıb və Dənizkənarı Bulvar İdarəsinin göründüyü kimi də Mirvari Gəzinti gəmisində dezinfeksiya işləri reallaşdırılmaqdadır. Qeyd eləmək istəyirəm ki, tək Mirvari gəmisi deyil, Dənizkənarı Bulvar İdarəsinin Şəfəq adlı 60 nəfər tutumu olan gəmisində də bu işlər həyata keçirilir və nəinki orada və digər xidmət ərazilərində də bu reallaşdırılmaqdadır. Qeyd eləmək istəyirəm ki, dezinfeksiya işlərinə əlaqədar Dövlət Dəniz Agentliyinin kollektivinin arasında hər gün mütəmadi olaraq sanitar gigiyenik qaydalara riayət olunması, onların təmin edilməsi istiqamətində vacib addımların atılması üçün maarifləndirici və profilaktik tədbirlər keçirilməkdədir və sizin də vurguladığınız kimi Mirvari gəmisi gün ərzində 5-6 belə deyək də gəzinti reallaşdırır. Hətta tələbatdan asılı olaraq zaman olub ki, bu gəzinti 10-11-ə çatır. Və təbii ki, 446 nəfər tutumu olan bu gəminin dezinfeksiya işlərini həyata keçirməsi vacibdir. Və bu işlər nəinki bugün koronavirus infeksiyasına qarşı həyata keçirilən mübarizə ilə əlaqədar tədbirlər zamanından artıq etibarən həm Dövlət Dəniz Agentliyinin inzibati binalarında, lazımi yerlərdə və bu gəmilərdə də bütün dezinfeksiya işləri mütəmadi xarakter həyata keçirməkdədir. Mirvari gəmisi ilə birlikdə digər bir gəmi də var. Bəli, eyni zamanda vurguladığım kimi bəyək qeyd elədim sizin üçün Şəfəq gəmisidir ki, orada da 60 nəfər tutumu olan gəmidir və o gəmidə gəzintilə istifadə olunur. O gəmidə də şübhəsiz ki, birgə həyata keçirilir bu dezinfeksiya işləri. Hal-hazırda davam edir. Təşəkkürlər Tural bəy, ətraflı məlumat üçün. Könül, onu da qeyd edim ki, istifadə olunan məhlullar insan sağlamlığına heç bir ziyan vurmur və tam təhlükəsizdir. Bu saatda isə məndən bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirəm Bilal ətraflı məlumata görə. Dünyada yeni növ koronavirusa yoluxan